Ya Ali eyle medet, dil dolusu kendi ağa. Ya Ali eyle medet, dil dolusu kendi ağa. Zindeci اهل تولای جهنم دی آقا هر دستان آشز ویشیالر این حالی نباخ زلملی لپوزولان جلشن آمالی نباخ آقا جان سن تلاش ایل دل Həm var oluna yollarımız Vəli bu barədə Çəm qoydula məsullarımız Sənin əhsən deməğün Sənin bəhbəh deməğün Hər kim mənim oxumağa əhsən desən Mən ölüm deməsin Vəli əgər məndən həm əqidə və həm nəzərsən Bu məktəb olab basıdan Əbəlfəzin evindən etirazımızı Məsullarımızın qulağına yetirək Sən təlaş eylədün Həm var onuna yollarımız Vəli bu barədə kəm qoydulan Məsullarımız Demirəm Tək bə tək bi xərəd xaindi Vəli bir iddələri Xəsm xoda və dindi O ki məsuldi, gərək sinəsini çak eləyəm Doğrəsindən ələf hərziləri pak eləyəm Çəş Hələ müqəddəməsidir Sən təlaş eylədün Həm var oluna yollarımız Vəli bu barədə kəm qoydula məsullarımız Demirəm tək bə təkil Bir xərəd o xaindi Vəli bir iddələri Xəsm xoda və dindi O ki məsuldi gərək Sinəsini çak eləyəm Doğrəsindən ələf hərziləri Pak eləyə Səyə düllər alalar Əldəki imanimizi Daraşıb bəzi sorur Zalı kimi qanimizi Zaman rüşvə həram idi Reba çox bəd idi Harda söhbət məgərəz Təbsərə və dərsə didi Sazı qari olunub İndi həman ol bədinən Bankə İslami verir vam 30 dərsə didi Başınıza doldur. Sizə canım qurban. Çəş, bir də oxu. Bir də oxu. Allah indi 30 dərsədindən ürəyən istəmi 50 dərsədindən ver. Vəli yaz Bancı Ömər İbni Xəttab. Yaz Əbu Bək. Niyə yazsan Bancı Əmirəl-Müminin, Saminil-Hücət, Ənsar, nəmənə, nəmənə və 30 dərsədindən van verirsən. Bir zaman rüşvə həram idi, riba çox bəd idi Harda söhbət məgərəz, təbsərə və dərsə didi Sazı qari olunub, indi həman ol bədilən Bancə İslami verir vam, 30 dərsə dilən Ağacan bir iddə vardı
sübhə kimin ac yatır ağa, kolliyəsin satır ki cəhaziyə ala ağa. Ev var bir ildi, dad meybəslən ətin dadın, ayabının rəvadi, ədalət qoyaq adın. Din üstünə kölgə salıb, əşcar siyasət, bir iddəmizi məst eləyib, poster riyasət. 5 gündən otur, il gözünə eylür ibadət, bu xəlqə edür, məsnədik qudrətdə xiyanət. Təndir qızışıb, baş qarışıbdı, yapa yapdı, əslən nə hesab var, nə kitab var, tapa tapdı. Bir süfrə salıblar, ağacan hey qapa qapdı, məndən xəbər aldı sözü qardaş, tapa tapdı. Qurban olun. Bir də oxuram. Vəli bundan uca təşviq indi gələn olmayı. Aparsalar da məni yaparacaqlar. Sizinə iş kəsin, iş kəsin. Gələn olmayı. Sənə qurban olun. Bilməm ki, biriddən necə rahat yatır Allah. Qeyrətlə şərəf daşını başdan atır Allah. Hamızdan bir dünya üzr istirəm, çün dərdi camiyədi ərz edirəm, və illə layiqi bu məcsu bu minbərdir. Namusini çoxlar özəliylə satır Allah. Kimdir bu işin baisi, nəslim batır Allah. Bu məmləkətə versər o saman, nəzər eylə təndir qızışıb, baş qarışıbdı, yapa yapdı. Əslən nə hesab var, nə kitab var, tapa tapdı. Bir süfrə salıblar ağacan hey, qapa qapdı, məndən xəbər aldı sözü, vallah tapa tapdı. Bəh, baş uzad olanda. Ağacan, Alican, sənin məmləkətündür Moğla. Ali qoynunda qalıb, Cami-ədə nəslə cəvan. Qüssədən göz yaşı ruxsarə olur, gündə rəvan. Neyləsin nəslə cəvan, qəlbinə qəm rişə salıb. 20 il dərs oxuyandan sonra avarə qalıb. Olmaz əncizəsi beytulmala azadələrin, həx yemək adətidir bəzi ağazadələrin. Hansını dindirirsən dad vurur Heydəriyəm. Heydərin süfrəyə mehrində nəmək pərvəriyəm. Yalancı ərzə iradət edüllə Moğlaya, o vəxt ki istir uşağı gələ bu dünyaya. Təsadüfən səfər eylür gedir Urupaya, kitabiyyət ala diqqət eylə imaya. Bılardı qaimə valla, bılar xiyanət edir. Ey haş vəllə zəllə! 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 Yalancı ərzə iradət
دل مولایه او وقت که استر اشاقی جلب دنیایه تمام آزادلر چی موقع بعض حمل خانملاری olur اپارلا امریکایا اروپایا نچون تصادفن سفر ایلور جدر اروپایا کتاب ایت الا دقت ایل ایمایا اولار دی قائم آل الله جسارت دور حقوق ملت والله بلار خیانت دور Yüreğin sözünü ger dedim Çekün bir ah Ki ah kalmayacak yerde Şahidim Allah Nigaran olmayasız Hakları alan gelecek Bu ahiler cem olup Hainin evi yıkacak آقا جان با شوا دلانم علی جان اتی تشویخ چخی دوز یولونی کجدنی اختلاس ایلیانین olmadı تنبیه دنی نه تنبیه دن adın da yazmadılar birden adın yazdılar dodağı uçuklar اختلاس ایلیانین olmadı تنبیه دنی قلم آجزدی که تشریح ایلیه کمدی بلار اختلاس عالمی شیطان معلمدی بلار یورولدوز بیده اخرا دیدیلر چی بلی نه شوررسن دیدی چی Həftənin bu başından o başına şeytana dedilər. Dedik, işim elə beşşünü, həftənin beşşünün hamısın. Bəli, əli şiələrin yoldan çıxardar anda. Dedilər, həftə beşşün olmaz ki, o iki günün neynisən, üçünün neynisən. Dedi, azadələrin məhzərində dərs tələmmüz eləyəm. Onlardan dərs aldım. Qələm acizdir ki, təşrih eləyə kimdir bunlar? İxtilas aləmi şeytanə müəllimdir bunlar. Doludur sinədə, sənduqə soxan mehnət ilə, mən nümayəndəyə xəlqəm, deyərəm cürət ilə, hansı orqan ki bu əfradi himayət eləyir, yola çür hər kəsəm, bir nəhv ilə qorət eləyir, bu cavanları ağa gör nə fəna eylədilər, ayrı keşvərdə gedib qəsr bina eylədilər, şühədən qanə boyandı, ki çataq izzətə biz qoymar oxləyik o qanlar batan, heç qiymətə biz nigaran olmayasız, bunların nəslini Allah kəsəcək. Əleyhinə bunların bir günü badi müxalif əsəcək. Bəsdi day ey qələm, sübhəci əxtiyəm vardı, amma ey qələm, himmət eləm, əsli hədəfdən danışaq. Çün iki qismət idi, qoşmuşdum, istəmədim şairin adını deyən biri. Bəli, ay Rızayı yazıbdı, Allah qələminə bərəkət versin, Meşkinli midir, ay Sərabi ağalıq eləyibdi. Allah ikisinin də vücudunu bir bəla eləsin. Can, iradətimiz vardı, maşallah, qələmə qurban olun, ay Allah şahiddi, ləfsi cəlalədi yanıçıyam, deyilər, ay Sərabi, buradadır görüyən, rubərudan. Ağa, indiyəncə bir dəfə görmüşəm səni, şeir olsa özünü oxudar, gələr Noaxanın əlində çatar, deyər Noaxan, məni oxuy, mən şeirəm. Qapıya yazıb yollamağına şeir oxunmaz, Allah qələmizə bərəkət versin. Ey qələm! Himmət elə, əsli hədəfdən danışaq. Ömrədən 63 il, qanə şərəfdən danışaq. Həsənəynin atası, Şah Nəcəfdən danışaq. Müshəfə bax son əgər, şəninə çox ayə gəlib. Rütbəsindən biridir Kəbədə dünyaya gəlir.
Ehsas eləyəm yorulursuz. Baba, bura məktəbdir ha. Ya məni bədadət eləyibsiz, ya vağən xəstəsiz ki, bilirəm o cür deyil, xəstə deyilsiniz. İntixab etdi bu bir dənə Əli demək üzünə, billəm yorulmayıbsiz. İntixab etdi onun